dünyanın ən böyük sosial şəbəkəsi Facebook virtual reallıq şlemləri olan Oculus Rift-ləri istehsal edən Oculus şirkətini 2 milyard dollara satın alıb. Bu barədə Facebook-un sahibi Mark Zuckerberg-in sosial şəbəkədəki səhifəsində məlumat verilib. Məlumata görə Facebook Oculus şirkətinə 400 milyon dolları nağd ödəyəcək. Məbləğin yerdə qalan hissəsi Facebook-un hər biri 69,135 dollar olmaq şərti ilə 23,1 milyon səhmi ilə ödənəcək. Bu ilin ikinci rübündə qapanacaq anlaşmanın şərtlərinə görə Oculus VR daha yaxşı nəticələrə nail olarsa şirkətə əlavə olaraq 300 milyon dollar da ödənəcək. Facebook Oculus şlemlərindən perspektiv proqramlar üçün istifadə etmək niyyətindədir. Şlem dərs, idman yarışı və ya həkim müayinəsində iştirak effekti yarada bilər. Oculus Rift şlemi 3D görüntünü 2 linza vasitəsilə verən 6 düyümlük ekrana malikdir. Görüntü oyunçunun baxışlarını tam tutaraq gözlər üçün real dünyanı əvəzləyir. Sevinç İskəndərova, Arzu Nuruşzadə, Azərtac.